Elmar Bey'le bağlı öz fikrimi bildirmek istedim. Nesim Bey, mən üzr istəyirəm. Mən çox üzr istəyirəm sizdən. O məsələ ilə bağlı artıq bilirsiniz ki, düzdür o, təbii ki, Ərəstun bəyin məsləhətləri ilə, sonra valide ananın özünün xahişi ilə və bizim özümüzün gəldiyimiz bir qərar var, bir qayda var. Mən istəyirəm ki, çox istəyirəm ki, İlham Bey, mən üzr istəyirəm Nesim Bey. O barədə danışmayacaq, amma İlham Bey, üzr istəyirəm. Mən bu Asredom ailəsinə, TV-yə ona görə qoşulmuşam ki, ona görə hörmətim var ki, demokratik bir siyasət yürüdür. Demokratik hər kəsin söz haqqını tanıyır və hər kəsin öz fikrini bildirmək haqqını da tanıyır. Ona görə də az da olsa bir dəqiqəlik mən öz fikrimi bildirmək istəyirəm. Mən heç kəsi buradan təqdir etmək istəyirəm. Son dərəcə qısa. Çünki Nəsim Bey, niyə görə deyirəm? Mehman Hüseynovun bacısını biz artıq 3-cü gündür ki, mövzumuzu seçirik, elan edirik, verəcəyik, verə bilmirik. Həm onu verməyə, sizin iştirakınızdan da bir yerdə. Amma qısa xahiş edən bildirim fikrinizi. Bir də ki, Xanlar Vəliyev barəsində danışmaq istəyirdim. Əgər vaxtımız varsa, vaxtımız yoxdursa sonra da danışa bilərəm. Yox, o dediyiniz məsələ ilə bağlı qısa yox. Onu başqa vaxt danışarıq. Amma o dediyiniz münasibətinizi bildirin qısa. Ondan sonra biz materialımızı bir yerdə dinləyək. Nəyə görə münasibət bildirmək? Çünki mənim haqqımdır münasibət bildirmək. Elmar Bey televiziyalarda Asredom ailəsini, eləcə də orada çıxış eləyəni ittiham edir. Və ən ağır suçda günahlandırır ki, Azərbaycanda dövlət çevrilişini hazırlamaq, nə bilim, nələr, nələr, nələr. Mən də bu ailədə, yəni bu televiziyada öz fikirlərimi bildirmişəm. Tərtər işkəncələrinə qarşı susmamışam. Eləcə də qaldı ki, o pul yardımına mən də bir halal xoş olsun. Mən də bir o göstərir ki, orada bildirir ki, Qurban bəyin göstərişi ilə nə bilim kimlərin göstərirsən, xaricdən pul yardım edirlər, bilərəkdən qəsdən pul yardım edirlər. Mən öz halal zəhmətimlə qazanılmış pulla Elmar bəyə də yardım etmişəm. Mən başa düşmürəm, məni nədə susulur ki, Qurban bəylə iş birliyində və yaxud da digər hansısa bir dövlət çevrilişini iddia etmək istəyir ki. Ya mən burdan ona bildirmək istəyirəm ki, o ya xəstə də adam müalicə olsun və bu özü öz çıxıb tərtər işkəncələrinə məruz qalıbdır. Biz bunu müdafiə edirik, burada müdafiə edirik və bu günlərim özü etiraf edib ki, Asfredom ailəsində özü etiraf edib ki, müharibə vaxtı bir zabit kimi, mən də bir zabitəm, zabitim şərəfi olmalıdır, həmin müharibə vaxtı əmri yerinə yetirilməyib və əmri yerinə yetirməyən zaman Çeslan hadisəsində bir çox hərbiçilərimiz şəhid olubdur. Bunun qanı onun üzərindədir. Mənim üzərimdə deyil. Bu bir buna münasibəti bildirmək istəyirəm. İkincisi də burdan heç kəsi ittiham etməsin o. Yenə deyirəm, burada Asfredom ailəsində tərtər işkəncələrinə görə məsələn onları müdafiə edənlər öz həyatlarını, ailə üzvlərini, biznesini təhdid altında qoyub onlara yəni onları müdafiə edirlər. Deyirsiniz, buna susmaq mümkün deyil. Mən buradan müraciət edib kimdənsə pul istəməmişəm. Müraciət edib o yalvarıbdır bir Azərbaycan zabitini, şərəfini aşağılayaraq o xahiş edib yalvarıbdır kimlərsən də efir vasitəsində, sosial şəbəkə vasitəsindən pul istəyibdir. Bu ikinci, üçüncü isə yenə deyirəm, burdan hər kəs bilsin ki, onu mən, Qurban Məmmətli, mən Qurban Məmmətliləri müdafiə etmirəm. Bildirmək istəyirəm ki, Asfredom ailəsində çıxış edənlər onu bu insanlar zorlamayıbdır. Onu Xanlar Vəliyevin dəstəsi və digərləri zorluyubdur. Qoy ittihamları ona etsinlər. Bildiniz mi? İkinci məsələni də bildirmək istəyirəm, digər məsələni. Və onu da bildirmək istəyirəm ki, yaxşı, bir dəfə köməksiz, imkansız, əli silahsız, əlini bağlayaraq sənə işkəncə veriblər, zorluyublar. Amma ikinci dəfə sən müharibəyə getmirsən, əlində silah və digər. Niyə hayfını çıxmamışsan bir zabit kimi? Bir zabitin bir şərəfi olmalıdır. Üçüncü, sən Azərbaycan deyirsən ki, Ali Baş Komandanın yanındayım, Ali Baş Komandanın yanındayım. Ali Baş Komandana sənə deyirlər, deyirsən ki, mənə dedilər ki, yalan danış. Niyə çıxıb düzün demirdin? Bəlkə düzün 2016-cı ildə o zaman desəydin, bu tərtər hadisələri minlərlə insanların başına bu hadisələri çıxmazdı. Bəli, tam doğru, bəli, bax. Sən Allah bilir bunu. Sən bütün bu hərbiçiklər bilir, zabitlər bilir ki, müharibə vaxtı əmri yerinə yetirməyən dərhal yerində hərbi tribunallar vasitəsilə yerində güllələməlidir. Əgər müharibə qaydasıyla gedirsənsə. Və heç kəsi buradan, heç kəsi günahlandırmasın bunu. Yenə deyirəm, o alladıb, o əmrə tabi olmayıbdır, əmri yerinə yetirməyib, şəhidlərimizin qanına əli bulaşıb
Eləcə də Ali Baş Komandanı o anladıbdır. Sənin duxun çatırdı, çıxıb deyəydin. Mən kimin, Nədmədin Sadıqovun ən bərk gedən vaxtı çıxıb onu məhkəməyə vermişəm, şikayət etmişəm, həbs olunmuşam. Və bir çox cinayətlərin qarşısını almışam. Sən də çıxıb deyəydin bunu, qarşısını alaydın. Və buradan heç kəs... Nəsim bəy, üzr istəyirəm. O çox ciddi bir, deməli, ittihamın əsası ola biləcək. Yaxşı olardı ki, üzr istəyirəm. Yaxşı olardı ki, İlham bəy. Gələn səfər, çünki yenə deyirəm, Asfredom ailəsinə, TV-yə, insanların hörməti ondan ibarət ki, hər kəsi qoşursunuz efirə. Qoy çıxsın, mən istəyirəm ki, kişi üzbəyüz, üzbəyüz. O da qoşulardı, mənə də suallarıma cavab verərdi. Onun da mənə qarşı sualları var isə, mən də onun suallarına qarşı cavab verərdim. Bu daha yaxşı olardı. Qoy bu xalq bu tanısın. Bu günlərim nə mən, nə Babək bəy, inanıram ki, İlham bəy siz də və digərləri də biz burada çıxıb bir şəxsi müdafiə etmirik. Bir şəxsi müdafiə etmək üçün çıxmamışıq. Bu Azərbaycanın bəlasıdır. Bu Azərbaycan xalqının bəlasıdır. Ona görə günlərim çıxmamışıq ki, biz Elmarı, digər şəxsləri müdafiə edək. Biz deyirik ki, bu cəmiyyətin, insanların, bu böyük cinayətkar dəstənin bəlasıdır. Bu günlərim Elmar bəy çıxıb getsə də orada, Valide xanım çıxıb getsə də və digərinə pul verib susursalar da, biz, mən şəxsən öz payımı deyirəm, mən buna susmayacağım. Çünki burada Azərbaycan zabitinin, Azərbaycan hərbiçisi, Azərbaycan vətəndaşı, Azərbaycan milləti zorlanıbdır, işgəncə görübdür. Bilirsinizmi? Bunu bizə bu çatmır. Bundan daha nə, mən başa düşmürəm. Bu günlərim o gərək Azərbaycan zabitini, o gedib onu əlib bağlı işgəncə verib zorlamışdılarsa, ikinci dəfə hərbiyə gedəndə o gedib hayfını ala bilərdi. Ən aşağısı, ən azından Azərbaycan zabitinin şərəfini qoruya bilərdi. Azərbaycan zabiti çıxıb sosial şəbəkədə, sizin şəbəkədə mən gördüm, çıxıb dilənib, yalvarmır insanlara. Bilirsinizmi? Və yaxud da ki, digər ittihamı, mən deyirəm, qoy cavab versin, digər ittihamı. Orada göstərir ki, ilk sizin TV-də göstərirdi ki, nə bilim, DTX ilə Əli Nağıyevlə görüşüb, sonra dedi ki, DTX-nın nümayəndəsi ilə görüşüb, sonra məlum oldu ki, Xanlar Vəliyevin cinayətkar dəstəsi ilə görüşübdür. Buna görə də getsin, cavab versin və qoy Azərbaycan Dövlət Təhlükəsizlik Xidməti və digər orqanlar tədbir görsün ki, sən kimsən ki, Azərbaycan Dövlət Təhlükəsizlik Xidmətinin adından istifadə edirsən, onun rəisinin adından istifadə edirsən. Bu ittihamları, bu ya özü xəstədir, mən başqa cür bunu qınamıram, yaxud da arandıra da bilmirəm. Və yenə deyirəm, bir daha deyirəm, ən yaxşı budur ki, sus, sən Azərbaycan zabitinin şərəfini qoruya bilməmsən. Bugünə qədər qoruya bilməmsən, bugündən sonra da qoruma. Sənin duxun çatmadı sənin, qoruyasan. Sənin hərbiçilərinə, sənin hərbiçilərinə, sən komandir olmuşsan. Sən komandir olmuşsan, sənin tabiçiliyində olan Elnur Fərzəliyə və digər şəxslər işgəncə görübdür. Sən çıxandan sonra gedib onun cavabını verə bilmirdin. Bir də ki, bir şey deyirəm, burdan sussun və yenə deyirəm, bir daha deyirəm, tələb edirəm ki, orada sosial şəbəkələrdə, televizorlarda deyir ki, mən gedib kiminsə anasını, bacısını qorumuşam. Qardaşım, hər kəsin ailəsində, hər kəsin ailə, anası da var, bacısı da var, hər kəs də öz anasını Azərbaycan milləti olaraq, Azərbaycan vətəndaşı olaraq, xalqı olaraq hər kəs öz bacısının, anasının qorumağını bilir, ehtiyac deyil sənin qorumağın. Sən birinci özünü get qoru, özünü get qoru. Sənə işgəncə verənləri, səni zorlayanları, özünü qoru sən, öz canını qoru, ondan sonra başqasını qoruyorsan. Başqası haqqında ümumilikdə danışırsan. Aydındır, Nəsim bəy, aydındır. Aydındır, yox, hər bir halda bizim anamızı da, bacımızı da, namusumuzu da qoruyan bizim hərbiçilərimizdir. Vətən də bizim bir anamızdır. Amma hər bir halda mən burada sizi səsləndirdiniz, mən onu demək məcburiyyətindəyim ki, bəli, son dərəcə ciddi bir ittihamın əsası ola biləcək məsələ ondan ibarətdir ki, əzizən vətənlərim, bəyənin, paylaşın, abunə olun. Abunə olun və paylaşın. Daha çox insanlarımız bu günlərin biz efiri də kifayət dərəcədə uzadacaq. Mütləq bu Mehman Hüseynovun bacısının Gülnara xanımın video çıxışını verəcəyi, o dediyim ittihamın əsası ondan ibarətdir ki, bu adam hərbi deməli, ordunun zabiti olaraq zamanında yerindəcə Ali Başkomandan müraciət eləyək, deyək ki, kimin nə başqa sözü var? Bu adamın susması, bilirsiniz də, cinayət tək aktiv hərəkətlə deyil, hərəkətsizliklə də törədilir. Bu həmin an həmin durub desəydi ki, olduğu kimi Ali Başkomandana, birbaşa tabiçiliyində olduğu Ali Başkomandana desəydi ki, bəli, bunlar məni məcbur elədilər və bu cəhvə bölgəsində, Seyid Suanda və
Talışda bu xainliklər baş veribdir. Və sizə yalan danışıblar. Məruzəni yalan eləyiblər. Sizi yanlış bir yola yönəldiblər. Məlumatlar sizə Ali Baş Komandanın kimi tamamilə saxta şəkildə verilibdir. Bundan sonra mən tam əmin idim ki, bu 2017-nin may katliamı qətiyyən törənməz zümillərlə ən ağır cinayət odur ki, ən ağır cinayət. Hərbidə ən ağır cinayət odur ki, əmri yerinə yetirməmək. Mən sənə əgər komandir kimi əmr edirəmsə, yuxarı komandanlıq əmr edilirsə, əmr müzakirə olunmur, icra olunmur. Əmri icra etməlisən. Orada söhbət getmir. Bəzən deyirlər ki, hüquqşünaslar deyir qanunu, qanunsuz əmr. Elə bir şey yoxdur. Nizaməmdə konkret yazılıbdır. Əmr müzakirə olunmur, icra olunur. İcra etməlisən. Qanunu, qanunsuz icra etməlisən. Ondan sonra yuxarı komandanlığa şikayət etməlisən. Raportla müraciət etməlisən. Və bu gün də deyirəm, hara müraciət etmişsən o vaxtı? Niyə əmri yerinə yetirməmişsən? Və digər şəxsiyyətin təhlükəyə atmışsan. Bu anlamır bu necə hərbiçidir? Mən anlamıram bunu. Necə buna kapitan rütbəsi veriblər? Mən anlamıram bunu. Ən ağır cinayət budur. Aydındır. Aydındır Nəsibin bəy. Xahiş edirəm. Bizə tamaşa edənlər, baxanlardan, bütün iş adamlarına, xaricdə yaşayan, ölkə daxilində, hər kəsdən xahiş edirəm ki, imkan daxilində Asfredom ailəsinə və zərər çəkmişlərə yardım etsinlər. Bu yeganə kanaldır ki, TV kanaldır ki, internet kanalıdır ki, yeganə kanaldır ki, hər kəsin istədiyi zaman münasibətini bildirə bilər, çıxışını verə bilər, digər kanallar kimi qorxusundan, nə bilim, kimləsə icazə alım, hökumətdən icazə alım, digər, nə bilim, sahibindən icazə alım, belə deyil. Və ona görə də sizlərdən xahiş edirəm. Hər kəs Elmarın, digərlərin sözünə baxmasın, bugün var, yoxdur. Hər kəs çıxıb yardım etsin ki, bu işi, tərtər terrorunu törədən cinayətkarlara qarşı mübarizəni bu TV-də müzakirə olunubdur və ictimai istintaq apararaq ispat olunubdur. Sadəcə olaraq qalıbdır bunun qanunu qərarın vermək. Bu günlərində heç kəs də qorxmasın. Yenə deyirəm, çoxu qorxur ki, deyir ki, tutacaqlar, həbs eləcəklər, belə bir şey yoxdur. Niyə görə deyirəm? Bütün hər kəs bilir ki, əgər siyasi burada prezidentin, cənab prezidentin siyasi iradəsi ortaya qoyulubdur, və onun siyasi iradəsindən sonra ikinci dəfə hansı ki deyirlər ki bu nağıldır və yaxud buna məhkəmələr baxılıbdır baş prokuror və ya digər hərbi prokuror. Bunun iradəsindən sonra bu istintaq yenilənibdir. Qorxmayın, qorxmaz olun. Çıxın şikayətlərinizi, izahatlarınızı verin və bu günlərim heç kəs fikirləşməsin ki, nədən deyirlər ki, Xanlar Vəliyev yerində oturub, niyə həbs etmirlər və bir şey eləmirlər. Sizi inandırım ki, bir vətəndaş olaraq, inandırım ki, bunu hökumət İstər dövlət təhlükəsizlik xidməti və digər qurumlar, hüquq mühafizə orqanları özləri bunu araşdırırlar və bilirlər ki, çox satqınlar var. Hakimiyyətin içərisində çox işğal olunubdur. Və gözləyirlər ki, görək kimlər prezidentin siyasi iradəsinə qarşı çıxır və kim isə hədəliyirlər. Elə bilirsiniz ki, o çağırıb orada izahat alırlar, deyirlər ki, bir də Asfredom ailəsindən çıxmaq və yaxud da ki, belə eləyəcək, həbs eləyəcək, öldürəcək, kəsəcək. Bunu hamısını mən inanıram ki, bunu dinləyir, dövlət təhlükəsizlik xidməti dinləyir. Və bunların haqqında da tədbirlər görüləcəkdir. Sadəcə istəyirlər, mənim öz şəxsi fikrimdir, ki bunlar gözləyir ki, görək kimlər daha kimlər bu işin içindədir, tərtər törünü törədə bilər və bunun işin içindədir və bunları müdafiə edirlər və yenə deyirəm, siyasi iradəyə qarşı çıxıblar. Bunu dövlət belə qoymayacaqdır. Bu dövlət bunu qoymayacaqdır. Çünki bunu əgər belə qoysalar, bu dövlətin, millətin məhvinə gedir və heç kəs də qoymasın buradan. Aydın, təşəkkür edin Nəsim bəy, çox ətraflı, dəqiq və bir səviyyəli söhbət oldu.